Yəni bizim altı bazar günlərimiz həm sinif testi günüdür, həm də sığorta günüdür. Yaxşı müəllimlər, belə yadınızda saxlayın bunu bir dəfəlik. Oldu mu? Müəllimə, dərsliklərdən də eləyəcəyik, yoxsa ancaq Müəllimə, test günüdür? dərslikdən də eləyə. Testdə çox şey yoxdur. Dimin testində 9-cu sinif çox şey yoxdur. Dərslikdə amma Elə, qəşəng planlar var. Birinci dərsimiz bizim müəllimlər həqiqi ədədlərdir. Yəni biz bilirik ki, ümumiyyətlə natural ədədlər bizim saydığımız ədədlərdir, sonsuzdur. Rasional ədədlər A böl B şəklindədir. Sonra var idi bizim irrasional ədədlərimiz, yəni kökdən çıxa bilməyənlər. Həqiqi ədədlər deyəndə isə bunların hamısı elə bilin ki, bir qabın içindədir. Tamıdır, mənfisidir, müsbətidir, naturalıdır, hər şey həqiqi ədəd bunlara daxil. Yəni bunlar hamısı həqiqi ədədin daxilindədir. Həqiqi ədəddə böyük E hərfi ilə işarə olunur. İndi burada səsləri idarə edin müəllimlər, yoxsa mən məcbur qalıb YouTube-dan dərs keçməli olacağım. Bu da sizin xeyrinizə olmayacaq müəllimlər. Bax bunu deyirəm. Aha, sonra səsi bağlayın. Salam. Səsləri idarə edək. Mən idarə edək deyirəm, oradan açılır səsi. Səs idarə olunsun müəllimlər. Aha, sonra gedirik nəyə? Bax bu toplanan yerin dəyişdikdə cəm dəyişir falan. Bunlar rahat bir şeylərdir. Biz elə bir şeylər işləyək ki, bunların içində bizə hər zaman, yəni köməyimizə gəlsin və düşə bilsin. Məsələn, tutalım ki, deyir ki, mən bax müəllimlər yenə deyirəm, bu dərsi elə keçirəm ki, elə bilin ki, 9-cu sinif şagirdisiniz və dərsə qoşulmuşsunuz. Mənlə razısınız hamınız? Sağ olun müəllimə. Salam. Bəli, bəli, razı bəli. olun. Ay, elə bil ki, mən 9-lara dərs deyirəm. Heç müəllimlərə dərs demirəm. Yəni sonra məndən küsməyin ki, yəni müəllimə bu nə sualdır, asan sualdır falan. Kimin üçünsə asan da ola bilər, amma kimin üçünsə çətindir. Ona görə də mən bu dərsi açmışamsa elə bil ki, 9-lara dərs deyirəm. Oldu. Bəli, Allah canını sağ olsun. Sağ olun, müəllimə, var olun. Çox sağ olun. Aha. Biz görə qoşulmuşuq. Ay, sağ olun. Matilde 9-a dərs demirik. Ay, yaşayın. Mən elə dərs deyirəm ki, elə bil 9-lara mən dərs deyirəm. Uso. Aha, səsləri bir dənə idarə edək. Deməli müəllimlər. Müəllimə, bir de müəllimə bir dəqiqə bir sual verim. Bu dərslik, test kitabı, onlar hamısı səncə də yəni il fərqi var yoxsa necədir? Məndə köhnə kitabdır. Müəllimə təzəsi lazımdır da, təzə məktəb kitabı götür. Mən atmışam bunun PDF-ini, baxarsınız qrupda. Yaxşı. Müəllimlər, baxaq. Məsələn, bax, biz deyirik ki, 2 elə, 2-nin tərsi 2-də 1-dir. Əla. Bəs yaxşı. Mən deyir ki, bax, 2 minus kökdə 3-ün tərsini yazır. Bax, 2 minus kökdə 3-ün tərsi bizə nə verəcək? 2 minus kökdə 3. Tərsi nə verir bizə? 1 bölək 2 minus kökdə 3, düzdür? Və ya siz bunu irrasionallıqdan azad da eləyə bilərsiniz. İrrasionallıqdan azad eləmək nədir? Yəni, qoşmasına vur. Bax, 2 minus kökdə 3-ü qoşmasına vurub atsanız 2 plus kökdə 3 deməkdir. Sürətə də 2 plus kökdə 3-ü vurdunuz. Müəllimlər, 2 vur 2, 4, 4-dən 4 çıxırsınız. 1, deməli cavab oldu 2 plus kökdə 3. Onda belə çıxır ki, bax bu 2 minus kökdə 3-ün tərsi 2 plus kökdə 3 ola bilərdi. Yəni testlərə bu düşsün, yəni çaşmayın. Bilin ki, irrasionallıqdan da azad eləyə biliblər. Sonra, məsələn, gəlirik nəyə? İrrasional nədir? Kökün altından çıxa bilməsin. Mən məsəl üçün deyirəm ki, kök altında 3 tam onda 1. Bu kökün altından çıxa bilmir axı. İkinci dərəcədən. Deməli, bu irrasionaldır. Məsələn, mən sizə çox ədlilərdə öyrətmişdim ki, nə zaman çox ədli deyil deyirdik. Məsələn, dəyişən kökün altında olanda, dəyişən modulda olanda, dəyişənin üstündə mənfi olanda deyirdik ki, bu çox ədli deyil. Amma ola bilər ki, kökün altında verər pi. Pi bilirik ki, 3'dən 114'dür və irrasional ədəddir. Bu cavabımız əslində irrasionaldır. Həm də biz buna çox ədli deyə bilərik. Çünki pi'nin təqribi qiyməti var da. İrrasional da olsa da onun təqribi qiyməti var. Məsələn üçün, kök altında y. Y-nin də təqribi qiyməti var da 2 tam onda 7, düzdür. Deməli, buna da çox ədli deyə bilərdik əslində. Sonra canım dedim, bizə deyir ki, gəl bunun tam hissəsi və kəsr hissəsindən danışaq. Baxın, kök altında 3-ün tam hissəsi nədir? Yəni, kök altında 3-dən təqribi nə çıxar? Düşünürsünüz ki, Allah görürsən, nəyi öz özünə vursam 3-ə yaxın olar? Bir tam onda 8 olsa 3, 1 tam onda 7, hardasa təqribi 1 tam onda 7, düzdür? Çünki 1 tam onda 7-nin kvadratı 2 tam %89 deməkdir, bu daha yaxındır. Deməli, bu kök altında 3-dən təqribi 1 tam çıxır. Yəni bunun təqribi kökü 1 tam. Aysan. Bəs sizə desək ki, məsələn, tam hissəsini tapdıq.
Deyilsin, kəsir hissəsini tap. Bax, qeydlərimizi götürün, müəllimlər. Yazın bir qırağa. Ədədin kəsir hissəsi, kəsir hissə bərabərdir. Özü çıxılsın tam hissəsi. Bax, məsəl üçün, mən dedim ki, kökatda 3, elə. Kökatda 3-ün kəsir hissəsini tap. Özü kökatda 3-dür. Sizinlə bircə biz tapdıq ki, bunun tam hissəsi nədir? 1-dir. Deməli, kökatda 3 minus 1 bizim oldu kəsir hissəmiz. Və yaxşı, müəllimlər, sizə belə bir sual verim. Deyirəm ki, indi yazın, amma qışqırışmaq yoxdur, müəllimlər. Kökatda 15 minus 3-ün kəsir hissəsini tapın. Hadi bakalım. Tapın görək. Məktəb kitabı, müəllimlər, birə-bir oxunmalıdır ha. Elə bilin ki, məktəb uşağısınız. Yəni, incimeyin ha bu sözümə görə. Birə-bir oxuyun, görün nə danışır, nə inir orada. O çalışmaları bir dənə eləyin. Valla 9-10-11-in biz kitabını qəşəngə işləsək, bizim nəticəmizə ən ağır sualları da yaza biləcəyik. İşləyin bunları. Yazığıq, bax gör, nə qədər vaxt ayırırıq. Nəticəmiz olsun. Əminsiz özü. Yaxşı, gəlin mən buna bir yol deyim sizə. Ədədin özündən nə çıxsan da, üstünə nə gəlsən də, onun belə deyək də, kəsir hissəsi belə deyək də, dəyişmir. Ona görə də, bax, bu minus 3-ü tulluyun geçsin, sonra başlayın işləməyə. Və tulladız elə, kökatda 15. Biz bilirik ki, kökatda 15-dən təqribi 3 tam nəsə çıxır, yəni tam hissəsi 3-dür. Cavab olur kökatda 15 minus 3. Hə, indi bu bir təsadüf idi də, alındı. Yaxşı, sonra başqasını deyəcəm. Məsələn, sizə bir şey deyirəm. Mənfi 5,7-nin tam hissəsini tapın. Müəllimlər, tam hissənin işarəsi necə olurdu? Yumru olurdu, yoxsa belə olurdu? Hansıdır? 4 künc. Aysa, kəsir hissə, bax bu yumrudur. Yadınızda saxlayın ki, kəsir hissə hər zaman 0-dan 1 arasında olur. Kəsir hissə heç vaxt mənfi olmur, müəllimlər. Məsələn, bax sizə deyəcəklər ki, mənfi 5,7-nin kəsir hissəsini tapın. Və yaxud tam hissəsi. Tam hissəsini bəli, mənfi 6 düz tapdınız. Tam hissəsi mənfi 6-dır. Və yaxşı, sizə desələr bunun kəsir hissəsini tapın. Bax, variantlarda yalandan yazırlar 0,7, mənfi 0,7, amma bu deyil. Siz bilirsiniz ki, bizim kəsir hissəmiz mənfi də ola bilməz. Və gözəl insanlar, burada nə edəcəyik? Deməli, mənfi 5,7 ədədin özündən çıxacam tamını. Yəni, mənfi 5,7-dən çıxacam mənfi 6-nı. Müəllimlər, cavab eləyəcək, nə qədər özü kəsir hissə axtarıram da, qoy dalğalı qoyum, elədi 0,3. Yəqin ki, hər kəsə aydın oldu. Sonra, gedək görək, başqa nə ayıracaq. Mən məsələn deyirəm ki, tutalım da, 48 çıxaq, kök altında 81. Haydi müəllimlər, indi bunun zəhmət olmasa kəsir hissəsini tapın. Məlumə, 81-dən köç düşürdü də. Aysa, bu heç, bu asandı. Qoy, 81 yazmayayım da. 83 eləyim, olar mı? Hə, 3 eləyim də bu da, hə. Gözümə qaçın. Məlumə, siz tam hissəsi deyirsiniz, yoxsa kəsir hissəsini deyirsiniz? Məlumə, kəsir. Canım gözüm, kəsir. Kəsir istəyirəmsə, özünüz oradan tamını çıxardı, çıxardmalısınız. Yazdıq mı? Gözəl insanlar, bax, mən sizə nə dedim? Dedim mi ki, burada 48-i tulluyun geçsin? Məlumlar, kökatda, yəni bu 48 bizə məlum olur. Mənfi kökatda 83. Təqribi nə qədər çıxır? Mənfi 9 tam nəsə, elə? Mənfi 9 tam nəsənin də tam hissəsi, biz deyirik ki, bir vahid o tərəfə gedək. Mənfi 10-dur.
Deməli, ədədin özündən çıxacaqsınız mənfi 10-u. Bax, özündən mənfi 10-u çıxacaqsınız, müəllimlər. Burada da alınacaq 10 çıxılsın, kök altında 83. Deməli, bunun kəsirsəsi 10 çıxaq, kökdə 83-dü. Aydın oldu mu hər kəsə? Hə, müəllimlər? Yes? Aha, deməli, müəllimlər, dərsi başa düşdük, düzdür mü? Razısınız məndən? Dərs başa düşüldü? Hamı dərs anladı mı? Burada qeyri-adi bir şeylər yoxdur. Yoxdur. Mənim gözüm. Bir nəfər nə olar? Qrupda mənə kömək eləsin. Xahiş edirəm. Bax, ev tapşırığı yazırsınız ora. İndi mən sizə başqa kitabdan suallar verirəm. Ha, qaçmıram. Narahat olmayın. Ev tapşırığı. Həqiqətə. Sabaha ha. Sabahlar. İnanın Allaha. Əgər mən görsəm ki, siz hazırlıqsız gəlmişsiniz. Prosta yək. Belə də. Keflə qoşursunuz. Mən dərsi keçməyəcəm. Həqiqi ədəb. Va deyirəm, keçən dəfə elə elədiniz də gördünüz. Keflə qoşuldunuz, üzü 6 bazar biz keçməliyik. Evə həqiqət hardan? Dimdən, dim 9-cu sinif. Elə bilin ki, bax körpə uşaqsınız. Dim 9 işləyirsiniz. Düzdür? Dim 9. Kimsə bunu screenshot eləsin, qrup atacaq. Bir də həqiqət ədədlər kitab, kitabdan mütləq. Orada baxın suallara birə-bir dərk eləmək üçün. Kitabdan. Bir də müəllimə işləyəcəyik hardan? Güvənin besindən. Yaxşı? Güvənin besində həqiqət var mı? Var. Elə? Güvənin besi. Bəli. Ya Allah. Bu bizim ev tapşırığımız. Bunu kimsə çəksin bir dənə. Çəksin. Müəllimə, çox çox özür istəyirəm. Siz orada görürsünüz da ki, dərsə kim qoşulub? Ülviyə müəllimə qoşulub sizə dərsə. Bəli, müəllimə, buradayım. Buradayım, buradayım. Dedim, birdən qoşulmayıbsan o zəng eləyədim. Bəli, bəli. Buyurun, buyurun. So. Hə, müəllimlər, götürdünüz bunu, çəkdiniz, kimsə çəkdi, nə olur, mənə kömək edin, qrup ataq, xahiş edirəm. Ay yaşayın, ya Allah, biz getdik, sabaha ev tapşırığımız budur. Mən özüm də gecə götürəcəm güvənin belərini, özüm də işləyəcəm ki, sabahları siz sual verəndə heç bir işləriniz olmasın. Elə mən sizə alanda suallar verirəm, hələ ki bizim bir saatimiz 9-cu sinifə ayrılır. Yaxşı, ya Allah, getdik sabaha. Müəllimlər, sual belədir. Deyir ki, bax, həqiqətən bir dəqiqə səbirli olun. Hə, sual belədir. Səbirli olsanız sualları qəşəng olar. Hə, x kvadrat. Bəli, güvən bizdə işlədiyimiz, özümüz işlədiyimiz güvəndədir. Həmin güvəndən deyirsiniz, hə, eləmi? Hə, bir qrup var, eləmi? Onu atacağam mənimə. Y kvadratı kiçik bir y. Bilirəm, işləyirdim də onu mənimə. Bilirəm də yenə işləyəcəksiniz də ay mənimə. Çox adam işləməyib bax onu. Güvənin B-si mütləq işlənməlidir. Siz işləyirsiniz, o biri işləməyib bax. İndi mən öhdəlik qoyuram qarşısına. Hamın qarşısına öhdəlik qoyuram. Bax, sabaha bunu çatdır. Başa düşdünüzmü mənə demək istəyirəm? Buyurun. İndi deyirəm ki, ifadəsini sadələşdirin. Buyurun. Yazın cavabları gözləyirəm şəhərləri. Birində kubu, birində kvadratıdır. Surətdə. Aha, yazdıq mı? Görün bax, necə ola bilər ki, Y-in kvadratı Y-dən kiçikdir. Nə baş verir burada? Öz Y-in kvadratı müsbət. Y-onluq çəsir. Bəli, 0-1 arasında. 0-1 arasında. 0-1 arasında. Bəli, mən cavab verə bilərik, yoxsa... Gəlin, deyirək, sağlam müzakirə aparaq da, nə olar? Qarşıqlıq yox, sağlam müzakirə olar. Məsələn, kimi seçək? Gültəkin Qocayevanı.
Kötəkin müəllimə? Bəli, bəli, mən eşidirəm. Gəlin eləyək. Nəfər ola bilər ki, bax y kvadratı kiçikdir y-dən. Müsbət axıdır. Y müsbətdir, düzdür burada? Yəni y-nin kvadratı müsbətdir. Demək onda belə bir şey yarar. Meydana çıxır ki, bu ədəd 0-1 aralığında. İndi gəlin kömək eləyin, bunu moduldan çıxardaq. Kömək eləyin. Y çıxaq 1. Məlumə, y çıxaq 1. Sonra y kvadratı çıxaq 1. Yox, canım gözüm, bu y kubudur. Y minir, y. Bir təsəvvür edin ki, y 0.1-dir. 0.1-in kubu 0.1-dir. Oradan da bir çıxan da, Mərməcan, bu mötərzə, yəni modulun ki, mənfidir. Ona görə də fırlanıb çıxacaq. Yəni, özü çıxmır da, qarşıya bir minus atıb çıxardırıq. Çıxınsın. Bax, yenə y kvadratı minus 1 mənfi olacaq. Ona görə də fırlanır çıxır. Lakin burada da bir minus olduğuna görə mən ehtiyat elədim. Sonra aşağıda da yenə də baxın, mənfi olacağına görə fırlandı çıxdı. Hələ? Çıxabildim. Və buna, mötərzənin əsası olsan, bu ilə bu gedir. Yerdə qalır y kubu, deməli, üstə gəlinsin, nə? Y, bir dəqiqə, qocara xarda səhv elədik. Bəli, bir dəqiqə, mənfi y kubu, ay, so deyirəm, xardasa səhv elədim. Mənfi y kubu, üstə gəlir y kvadratı, bölünsün 1 minus y-a. Hələ, ay, məlumə, gəlin də ortaq qurğu çıxardaq, mötərzə xaricinə. Karandaşımı yekə elədim, Mən y kvadratını çıxartsam, yerdə qalacaq 1 minus y. Hələ? Y. Bu da 1 minus y ilə gedəcək, cavab oldu sadəcə y. Yəni y kvadratı. Ay, yaxşı. Aha, getdi, başqa tipdə yenə sual verəcəm sizə. Elə suallar verin ki, yəni bu sual tipləri imtahana gələ bilər. Yaxşı? Deyir ki, bax, kök altında, deməli, qoyun vərəqi ağardım ən yaxşısı. Onsuz da məktəb kitabı ilə işimiz bitdi. Qoyun vərəqi ağardım. Bəli, nə oldu? Misalın axırında nə oldu? Mən onu başa düşə bilmədim. Misalın axırı belə oldu da, bax, y kvadratı vurulsun 1 minus y, aşağıda da 1 minus y var idi. Düzdür, mənim? Bu ilə bu getdi sadəcə. Aha, o y kvadratı qaldı da təkcə. Bəli, bəli, bəli. Orada... Bəli. Hə, y kvadratı. Bəli. Nə sual istəyirsiniz verin. Bax bu dərsdə siz bu gün sabah siz müəllim deyilsiniz. Təsəvvür edin ki 9-cu sinif şagirdisiniz. Yaxşı? Sözümdən izah edin. Deyin nə sual verirsiniz verin. Yəni mən bu dəqiqə bu dərsə daxil olanda həqiqətən və özümə elə təsəvvür edirəm ki 9-cu siniflərə dərs deyirəm. Çünki elə olmasa onda sinif testi də işləməyimin nə mənası var? Bəli, bəli. Bircə qarışıqlıq olmasın. Hə, testləri bağlayırlar. Qurban olum, bir dənə qarışıqlıq eləməyin. Valla sizin xeyrinizədir. YouTube-da çox müəllimimiz yaza bilmir. Yazıqdılar. Cəmatı yazıq eləməyək də. Aha. Deyir, bu nəyə bərabərdir? Buyurun. Bağlayın səsləri, zəhmət olmaz. Asan bir sualdır. Bunu yazaq, sonra bir yazaq. Mən suala başa düşə bilmədim. Bu kök altı ifadənin bura nə dəxli var? Bəli, bax. Kök altı ifadəni verib, qocurum sualları yetdi. Nəyəsə bərabər oldu da, yəqin kök altı ifadə. Yox, bir dəqiqə kök altı ifadə nəyəsə bərabər. Deyir, həqiqi ədəd olduğuna görə ifadəsi nəyə bərabərdir? Bax, bu həqiqi ədəd yox, heç nəyə də bərabər deyil. Heç nəyə də bərabərdir. Həqiqi ədəd olduğuna görə Başqa heç bir şart verməyəsin. Aranızda bir nəfər seçəcəm. Zülhəcə müəllimə, sizi açın zəhmət olmasa. Zülhəcə müəllimə. Müəllimə, mən deyə bilərəm. Yaxşı müəllimə, siz deyin. Necə eləyək, ay müəllimə, bunun buna nə dəxli var? Müəllimə, orada birinci kök altı ifadənin təyin olmasına baxırıq. Yəni, kökün altı nə vaxt mənalı olur? Sıfırdan böyük bərabər olur. Böyükdür bərabərdir. X böyük bərabərdir, 2-də 1 olacaq. Böyükdür
Bəli. Ay yaşayın. Sonra getdik ikinci şartımıza. Eyni zamanda 4 minus 3 x böyük bərabər 0 olmalıdır. Aha. O anda x kiçikdir bərabərdir 3-də 4. Niyə kiçikdir bərabərdir? Ona görə ki, bərabərsizlikdə dəyişənin qabağında minus olanda işarə dəyişir. Minus və bölmə olanda işarə dəyişir. Üzü. Aha, 4. X də kiçikdir bərabərdir 4 bölü 3-də, yəni 1 tam 3-də 1-dən. Bizim x-imiz 2-də 1-dən. Yəni 2-də 1-dən 1 tam 3-də 1-in kəsişməsi də ortaq hallər. Arasındadır. Aysa, arasındadır bunun. Aysa. Bu aralıqda da biz bunun qiyməti versək, müəllimə, məsəl üçün versəm 2-də 3. Görürəm ki, modul olduğu kimi çıxmayacaq, mənfi eləyəcək axı. Ona görə də 2 minus x kimi çıxardıram. Razısınız? Biraz da mənimə aydınlaşır. Mənimə biri biləsin geç başa düşdü. Ona görə deyirəm. Bax oradan bir dənə tam götür. Biri götür. Bir ikidən kiçikdir mi? Mənfi eləyəcək. Mənfi eləyəndə modulda onun əksi çıxır da. Yəni mənfi ədədin əksi çıxır modulda. Ay biz götürürük. Ay sağ ol. Bəli, bu daha rahat. Ay yaşayın. Bax biraz aydın olsun. Buradan. Əgər onun əksi çıxırsa bilirik də A-nın yəni bu ifadələrdə, cəbri ifadələrdə mənfi olanda azalanan çıxılanın yerini dəyişirik. Yəni 2 minus x yazırıq. Belə deyək, mənimlərə belə deyək. Əgər x minus 2-nin mənfi olduğunu görsələr, qarşıya bir mənfi atıb elə çıxardırlar. Bunu da çıxardanda mötəzəsində görəcəklər ki, 2 minus x yazılıb. So. Yəni, bunu 6-cı sinifdə uşağa deyirik də mənim. Azalanan çıxılanın yerini dəyişirik. İkinci bir halda yenə də mənfi olur. Aha. Burada isə bunun önündə mənfi olduğuna görə biz mənfi işarəmizi birbaşa atırıq o qarşıya. İkisinin arasında olan mənfi işarəsi olur müsbət. Aysa, so. Cavabımız oldu. Mənfi nəticəyidir, müsbət edir də mənimə. Modul mənfi daxı, onu da əks olacaq müsbət. Elə o mənfi nə edirik? Müsbət 3 minus x-də yazırıq orada. Yox, baxın mənimə, mən yazdım. 2 minus, bax, x minus 2 mənimə. Bax, x minus 2, 2 minus x kimi çıxdı. 3 minus x da olduğu kimi çıxdı. Qutardı, getdi. Sadəcə qarşıda minus olduğuna görə biz minusumuzu atdıq qabağa. Və cavabımız oldu. Nə? Sadəcə 1. Qutardı, getdi. Nisbət 1 yazdı. Burada x-dən də 2 dənə olur mənfidir. Yox, x-dən gedir də, müəllimə. Dayıcə onu dedik, uzatmayaq. Müəllimə, bax, mənfi x müsbət. Getdi, so. Bir sualın üstündə çox uzatmaq olmaz. Məncə rahat da yol idi. Sonra, getdik. Ya Allah, bir dənə də sualımız gəlir. Hə, müəllimlər, gəlin bunları müqayisə edək. A bərabərdir, kök altında 11, üstə gələk kök altında 19. B bərabərdir, kök altında 13, üstə gələk kök altında 17. C bərabərdir, kök altında 8, plus kök altında 22. Zəhmət olmasa, səs-küy salmadan bu ədədləri bir müqayisə edin görək nə çıxacaq. Mənimə, bu hansı kitabdandı? Salam Arzu müəllimə. Üzrlü hesab edirəm. Bir yaxın mən mikrofonumu açınca müəllimə cavab verdi. Sağ olsan. Aça bilmədim. Bunu siz deyəcəksiniz. Hələ də hələ gözləyin. Nə olar? 10 saniyə gözləyək. Hə, baş üstə. Keçək. Məlumə, açın səsinizi. Başlayın. Mən belə fikirləşdim ki, ayrı ayrıca təqribi köklərini aldım. Tam hissələrini toplayıb, belə götürməyik. Ən kiçik C, C kiçikdir, A bərabərdir B.
Mənim yox. Gör qoyun mən deyim də. Əgər deyə bilmədisən mən deyirəm. Olar mı? Deməli, bunun iki yolu var. Ya aç. Qulaq asın, səbirli olun olar. Ya qoşmasına vur aç başda işləməyə və ya hər tərəfi kvadrata yüksəl başda elə işləməyə. Gəlin birinci yolumuz. Yəni baxacağıq hansı yol sərfəlidirsə hər zaman ona qaçacağıq. Kvadrata yüksəltsəm A kvadratı. Bərabərdir. Birincinin kvadratı 11. İkincinin kvadratı 19. Düzdür? İstəyənisin birinci ilə ikincinin hasilinin 2 misli. Düzdür? Yəni 11 vur 19. Kənar səslər bağlansın. Mən elə bil öz səsimlə bərabər başqa səs də eşidirəm sanki. 11 vuraq 19. Aha. Sonra B kvadratı bərabərdir. 13 üstəgəlsin 17. O da üstəgəlsin 2 vuraq 13 vuraq 17. Düzdür müəllimlər? Görürsünüz bunu? Sonra C kvadratı bərabərdir. Bax 8 8 üstəgəl 22 üstəgəl 22 üstəgəlsin 2 AB'dir. Hələ müəllimə? 8 vur 22. Baxın. Hamısında zaten bax 30 yaranır. Zaten var. Var. Düzdür. Bizim elimizde ne kadar? 2 de var. Laf 2'ler de tutuyorum. Arzu müəllimə aşağıda 30 yaranır. Yukarıda 40 yaranır. Harada 40 yaranır? 40 yaranır. Ay müəllimə harada yaranır? 13 son 7 yaranır. 30. 30. 30 yaranır orada. 30 müəllimə dikkatli olun. Şimdi. Gözler insanlar. 11 vur 19. 13 vur 7. 8 vur 22. Götürdüksünüz kalkülatörünü vuracaksınız. Görəcəksiniz ki, B böyükdür. A'dan, o da böyükdür. C'dan. Ne istəyirsiniz? Qəşəng rahat yox. Təklifiniz varsa, qrupda deyəcək. Yaxşı. Day, mən kök atım, vurdum, çıxartdım falan. Onlara ehtiyac yox. Yaxşı, müəllimlər. Ay, müəllim, o qrupun adı nədir? Bağışlayın, müəllim. Heç olmasa 40 bal toplayaq. Müəllimlər, sual gəlir. Deməli, getirin. Sual gələdik. Deyir ki, bax, bir... Bəli. 1 çıxılsın. 1 kiçikdir i kos. O da kiçikdir 5-dən. Düzdür? Sonra mənə deyir ki, mənfi 3 kiçikdir y. O da kiçikdir 2-dən. İndi mənə deyir ki, ödəyən x və y həqiqətləri üçün 2 i kos çıx y ifadəsinin ən böyük qiymətini istəyir. Ən böyük qiyməti. Yenə deyirəm, mən bugün sanki 9-cu sinflərə dərs deyirəm. Asan sual da olacaq burada, çətin də ortada. Çox sağ olun. Məlumə, bu suallar oradan buradandır, yoxsa hansısa kitabdan? Məlumə, hansısa kitabdandır və mən hansılar sizə düşə bilər, o tipləri verirəm. Yaxşı? Sağ olun. Məlumə, belə olanda MHM-dən işləsək yaxşı olmaz mı? Məlumə, MHM-imiz 1 martdır. 1 martdır. Yaxşı? Qalim qatmayın ki, bu bugün bizə qənimətdir. Yaxşı, müəllimlər. İndi mən sizə verdiyim suallar MHM-dən də cürdü kitabdır. Həqiqətən. Bax, görün nə istəyir sizdən. Dedik ki, narahat olmayın, biz MHM-i 1 martdan işləyəcəyik. O demək deyil ki, biz keçməyəcəyik. Keçəcəyik. Səbirli olun, yaxşı. Bugün 6 bazar siz sanki 9-cu, 10-cu sinif şagirdlərsiniz. Qutardı, getdi. Mənimlər, hər tərəfi 2-yə vuraq. Bax, şərtimizi pozmayaq. Siz MHM işləyirsiniz, axı o biri hələ işləyə bilmir. Gözləyin, 1 martdan gedəcəyik də. Niyə qorxursunuz ki? Hər tərəfi 2-yə vururam. Nəyə görə 2-yə vururam? Çünki mən yaratmaq istəyirəm, ay mənimlər. Bu 2x-i yaratmaq istəyirəm. 2, 2 çiçikdir 10-dan. Düzdür. Deyir, indi çıx y. Biz də bilirik ki, bunların çıxanda bərabərsizliyi. Çarpaz şəkildə çıxıb yazmaq daha yaxşı deyil, ay mənimlər. Çarpaz çıxıb yazanda, çünki orada işarə dəyişilməsi də olmur. Məsələn, 1-dən 2-ni çıxacam, düzdür. Baxın, 2x-i yaratmışam, düzdür. Yazıram bura, mənfi 3, laf belə səliqəli yazıram. Y, kiçikdir 2. Mən indi 2x minus y-i yaratmaq istəyirəm. Yazıram 2x minus y, çarpaz çıxacam. Baxın, 2-dən 2 çıxacam. Nə yazacam? 0. Elə? Burada mənfi 3 idi. Kiçikdir, 10-dan da 3 çıxacam, 13. Məndən razı olan şəxslər varmı? Çarpaz çıxdım. İşarə dəyişməsin. Maksimum soruşmuşdumsa 12 almışdınız mı cavabda? Almışdınız yoxsa yox? Bəli, mən almışdım. Sözdə maksimum. Bu şərti ödəyən minimum 1-dir, maksimum 12-dir. Qutardı, getdi.
Məlumə, mən orada başa düşmədim. Orada ikiyə vurdu, vurandan sonra. Məlumə, bilirsiniz niyə ikiyə vurdu? Çünki məndən 2x minus y-i istəyir. Mən də məcbur uydum ki, bunu ikiyə vurum ki, o 2x-i yarada bilim, məlumə. Buranı ikiyə vurduqsa, onu başa düşdüm, ondan sonra. Bunu da vurmaq. Onu başa. Aha, sonra mənimə onu səliqə ilə köçürtdüm aşağı. Çünki məndən 2x minus y soruşuraq, ay mənimə. Və yadınıza saxlayın, bərabərsizlikləri çıxanda mənimə işarə dəyişməsin deyə, oynamasın deyə. Çarpaz çıxırlar, bax. Bax, bu qoldan, elə bir ki, ondan 3-ü çıxdım, bura yazdım mənimə. 2-dən 2-ni çıxdım, bura yazdım da. Aydındır, bölmədə də eləyirlər. Çarpaz eləyirlər ki, işarə dəyişkənliyi olmasın. Yaxşı? Məlumə, həm də təbii ki, biz orada ilgili qiymətləri mənfi birə vurub, yenə sonra toplaya bilərik də. O da ola bilər. O da olardı. Mənfi birə vurardınız, tərəf tərəfa toplayardınız. O da olardı. Mən də pis getməmişəm, ciddi çıxmışam da. Yəni, bunu da bilin, onu da bilin. Aha. Məndə. O ikinci bərabərsizlik var. Y mənfi 2. Mənfi 3 ilə 2-nin arasında da. Onu kvadrata yüksəldəndə. Aha. Orada qənədlər dəyişir. Bax, bir dənə o mən istəyərdim. Anlamı mən izah edeyim. Mənfi 3. Bax, mənfi 3. Tam ki, böyük y-dən. Kiçikdir. Bəli. Məsələn, 2-dən. Düzdür müəllimə? 2-dən. Əgər, bax, indi özünü düşünün. Məsələn, mənfi 3 bundan böyük, bundan kiçikdir. Təsəvvür ki, y mənfi 2-dir. Məsələn deyirəm, an müəllimə. Məsələn. İndi bunu kvadrata yüksəltirəz. 9. Böyükdür y kvadratı, o da kiçikdir 4. Ay müəllimə, belə şey olacaq. Ola bilər mi? Bəli, o qanadları dəyişirik. Ay, so dəyişməlisiniz də. Qanadları dəyişirik. Mən elə demirəm. Bir de görsən ki, o 0 ilə 9 arasında götürür. Onu müəllimə, elə keçəcəyik kvadratları olanda soldan 0 yaranır. Onu keçəcəyik. O, miktirlərə gəlir müəllimə. Bizə səhifətlərə düşmürlər əsələn. Sən bir onu anlayış istəyirəm ki, izahat verəsiniz. Mən onu bir uşağın üzərində gətirərəm. MHM-də var o sualda. Heç başqa kitablarda yoxdur. Ondan işləyərik. Hə, bir ama arada düşür mənə. Bir də qarışıq düşür. Bir də düz yazıram. Bir də görüb səhif çıxır. Mənim ən yaxşısı aralıqla götürüb işləməkdir. Onda cavab düz çıxacaq. Yaxşı, gəlin bir dənə də sual verim sizə. Deyir ki... Arzu müəllimə, mümkünsə bir dənə də işarəsi müxtəlif olana aid yazaq da, işarələr müxtəlif olsun. Bir dənə gözləyin, səbirli olun onlar. Sabır. Deyir ki, bax, sual belədir. Deyir ki, A bərabərdir, kök altda 6, üstə gəl 1. Birazdan keçəcək o bir dərsə. Çalışın ki, şeyinəyək, aktiv olmaq. Sonra o birində veribdir, məsələn, kök altında 8 minus 1. Digərində verib, deməli, kök altda, B-ni verib, kök altda 6 minus 1. Bölünsün, kök altda 8 plus 1. İndi mənə deyir ki, bu B-ni A ilə ifadə et. B-ni A ilə ifadə et. Cavablar gəlsin mənimlər. Hə, Məlməcan, burada deyir ki, B-ni A ilə ifadə et. B deyil, bu B deyil, ümumiyyətlə B deyil. Deyir ki, bax, bu ikinci ifadəni A ilə ifadə et. Buyurun. Bax, A-nı vermişəm. Deyirəm ki, ikinci ifadəni A ilə ifadə et.
Keçin mi məni zaha? Keçirəm izaha, müəllimlər. İzaha baxaq. Deyir ki, suala baxın. Mən bunları tərəf-tərəfə vuraram. Nəciz Məmmədova dərsdədir? Nəciz Məmmə? Desən yoxdur. Yaxşı. Kök altı 6, mən tərəf-tərəfə vuracam. Məmmir, buna bir x deyərəm və tərəf-tərəfə vuraram. Düzdür? Tərəf-tərəfə vuraram. Bak, kök altı 6 plus 1-i vuracam. Bu məxrəcdə də yaranır. Kök altı 8 minus 1. Hələ. Bunları tərəf-tərəfə vuranda, yəni bir-birinə vuraq da tərəf-tərəfə nədir? Bir-birinə vuraram, müəllimlər. Baxın, bunu da vuracam. Kök altı 6 minus 1. Hələ. Baxın, indi burada. Sürətdə nə yaranır? Burada da yazıram A vuraq X. Bunları bir-birinə vurmuşam axı. A kvadratı minus B kvadratı düsturudur da. Cavab elədi burada 5. Baxın, 6 çıx 1, 5. Aşağıda da oldu 7. İndi mənə deyir ki, bunu A ilə ifadə elə. Onda X bərabərdir 7-də 5 bölək A. Cavab olur, məxrəcdə 7A, sürətdə 5. Belə cavab almışdınız müəllimlər? 7A-da 5. Almışdınız ya yox? Bəli. Ay, sağ ol. Sizin sabahları siz işləyəndə görəcəksiniz ki, şeydə güvəndə qəşəng suallar var. Modulun içində modul, modulun içində modul. Bax, onları dəqiq qəşəng işləməliyik. Ya Allah, hamısı bizdən öyrənə bilir. Bir dəqiqə bağışlayın. Arzu müəllimə, bir dəqiqə bağışlayın. Mən də bir dənə sualım var. Onları verəm. Buyurun, müəllimə, niyə olmasın ki? Buyurun, siz verin sualınızı mənə. Deyir ki, x və y qarşılıqlı sadə ədədlərdir. Aha. Deyir ki, əçob x, y 102-yə bərabərdir. Aha. Mənə bunu belki bir anda o biri dərsimizdə ver. Yaxşı, verin də dediyin gəlsin. Aha, yaxşı. Əçob x, y 102-dir, müəllim. Sonra da yazıb ki, 24 bölək x kəsirlən. Daha x-də 24, üstə gələk, y bərabərdir. Üstəgələk y bərabərdir 21 olarsa, x-y cəmini tapın. Müəllimə, qarşılıqlı sadə ədədlər düzdür, yəni əbobları 1-ə bərabərdir. Bunu eyni məxrəcə gətirib işləsək, 24 üstə gəlsin x-y. Hələ? X-y. Müəllimə, qarşılıqlı sadə bərabərdir 21-ə. Canım gözüm, qarşılıqlı sadə ədədlərin əçobu onların hasilidir. Məlumacan, elə x-y 102-dir də. Gətirin burada 24 üstə gəl 102-ni qoyaq. Bölək x-a bərabər eləyək 21-ə. Aydındır mı, müəllimə? Buradan da alırsınız ki, 126 böl x bərabərdir 21-ə. X də bərabərdir, müəlliməcan. 6 elədi, qutardı, getdi. X-iniz 6-dır. İndi oradan x-iniz 6-dırsa 4, y-iniz də... 102-ni də 6-ya böləcək, da onda. Bəli? 102-ni də 6-ya böləcək, da onda onların hasilini. Ha, da, bəli, sağ 17. Ha, oldu müəllimə, çox sağ olun. Buyurun müəllimə, buyurun. Yaxşı, müəllimlər, sualımız gəlir. Sonra biz keçəcəyik, deməli, naturallara. Naturallardan da yenə sertifikasiyaya nə tiplər düşəcək, onların hamısına aid suallar verəcəm. Yaxşı, aha, getdik müəllimlər. Bax, bu güvən kitabı ili neçədir, güvən kitabın ili? Bir də ki, buraxılış üçündür, yoxsa? Məlumlər, təzə, təf təzə. Bizə də qoy, müəllimlər, gözlüyün. Gözlüyün gəlir. PDF-in altında müəllimə zəhmət olmasa bu. Bizdə var. Müəllimə, abituriyentlər üçün olan kitabdır. Yəqin ki, bu elə yoxsa? Güvənin abituriyentdə mən atacağam PDF-ini bax. Sizin bəli, 40 bal qrupunuzu bağlayacağam. Bağlı saxlayacağam. Niyə bağlı saxlayacağam? Çünki orada söhbətləşmə getməsində dərsi falan hər şeyi atacağam ora. Oldu mu? Bax bu sualdan dəfələrlə vermişəm. Qoy görüm yadınızda qalıb mı hələ? 1 minus 4, kiçik bərabərdir 5-dən. Sonra verib ki, 3B çıxılsın A minus 19 bərabərdir 0-a. Mənə deyir ki, A-nın ala biləcəyi tam qiymətlərin sayını tapın. A tam qiymət sayı. Buyurun. Məlum, 3-1 çıxaq A, sonra nədə onu görə bilmirəm, eləmə? Minus 19 bərabərdir 0.
Yazabilirim mi? Məlumə şərtdə başqa bir şey yox deyim. Yo, yo, canım gözüm. Sadəcə deyir ki, an alabileceği tam qiymətlərin sayını tapın. Deyil cevap. 11 deyil. Biraz fikirləşin. Modula şərtə görə açında. Modu 2-ci bərabəri 0 verir. Hə? Doqquzdur da orada. Doqquzdur da məlumatında. 12 bilirəm. 12. Sayın istəyirəm. Məlumə. Burada sayınız yox, yox. Hamı səhv cavab tapıb. Özü bu sualda neçə dəfə vermişəm bu tipdən. Xeyr, 2 də deyil. 7 deməli mə, 7 deyil. Yox, yox. 29 deməli. Bir damcı kömək edirəm. Yox, bax bir damcı kömək edirəm. Bir damcı. Səsləri bağlayın. Bax bir damcı kömək edirəm. Bax, B minus 4. Böyükdür, bərabərdir. Burada heç kim sual verməkdən çəkinməsin. Yaxşı, bir dənə dərsi pozmayın. Qalan hər şey normal gələcək. Böyükdür, bərabərdir 5-dən. Ay mənimlər, bizdən deyir ki, A-nın tam qiymətdir. Gəlin görək bir A nə verir bizə. A nədir? Bir onu araşdıraq da, düzü. Yaza bilərəm mi ki? A bərabərdir. Ay, 19. Deməli, A, hətta A bərabərdir 3B. Azadan çıxılan fərqdir. 3B qoyuram, nə yazmadı bu? Hə, 3B minus 10. Deməli, siz 3B minus 19-u yaratmalısınız. Niyə dayandınız axı siz? Yaradın. Adlı müəllimə cavab 30-dur. Yox, müəllimə. Mən 19-3B-ni yaratmışam, müəllimə. Adlı müəllimə 30-dur. Müəllimə 30. Yox, yox, deyil. 30-dur. Deyil. 36 deyil. Yox. Qoy fikirləşəydə. Fikirləşin. 20 saniyəviz var da. Bu qədər kömək eləmişəm. Nə olar? Tapaz eləməyin də. Məlumə, burada bir dəfə mənfi, bir dəfə müsbət götürürük. B-nin aldığımız qiyməti burada 3B-ni yerə qoyuruq. Da, elə deyil. Məlumə, hələ demirik. Məlumə. 10 saniyə səhv. 31. 31. 27-dən 14-18. Məlumlər, baxın, 3B-ni gəlin birinci, hələ bir bunu tullayaq sol tərəfə. 4-ü tullasam sol tərəfə olacaq 1. Yəni, hər tərəfə 4 gəlirəm də, düzdür. B, kiçik bərabərdir 9. İndi mənə deyir ki, 3B minus 19. Hələ bir gedim, mən 3B-ni yaradım. Bunun üçün danışaram da mən. 3B-ni yaradıram elə. 3 vuraq B, 3 vuraq, mənfi 3, 3B-ni yaratdım 27. Əla. Və çıx 19 deyir axı. Çıx 19 dediyinə görə hər tərəfdən 19 çıxıram. Mənfi 22. Sonra kiçik bərabərdir 3B minus 19. O da kiçik bərabərdir 27-dən 19 çıxanda nə qədər edəcək? 8, 8 eləyir də deyəsən. Hə. 9 daha doğrusu. 8. Aha olsun 8. Mən də mənfi 22 ilə 8 arasında 30. Axı 0-ı niyə saymırsınız? 22 üstə gəl 8 üstə gəl 1. Cavab oldu 31 dənə. 0 da var axı müəllimlər. Mən sizə dedim ki, A-nın tam qiymətləri sayı. 0 bəyəm tam adət. 31 dedi. 31 dedi yəni. Mən 32-də almışdım. Deməyənlərə görə deyəm müəllimlər. Yaxşı. Ya Allah, indi getdik nəyə? Gəlin baxaq. Hə, deyir ki, 4 minuta bir dənə sual verirəm. Artıq keçirik 40 balımızın sığortalamasına. Yaxşı. 40 balın sığortalamasına. Baxaq. Deyir ki, bunlar dim testləridir, yoxsa? Yox, dim deyil müəllimə. Mən başqa testdən verirəm sizə sualları. Oradan. Yaxşı. O demişdi, dim testlərini işləyəcəm. Ona görə deyirəm, o hansısa da bu saatda olacaq. Yox, o dim testləri işləyən qrup, müəlliməcan.
Onlar akşam tərəfləri olan qruplardır. Bu 6 baza biz elə bir ki, məktəb uşağıyıq. Bir də ki, şey işləyirik. Nədir onadır? Bax, indi mən həqiqət keçmişəm elə, güvəndən həqiqət verirəm evə. Oradan da vermişəm. Uşu siz avtomatik onları da işləyirsiniz. Nə olar, bir iki ay əziyyət çəkin. Qoyun, Allah əziyyətinizi itirməsin. Ey, bir yox, yorğun olun. Heç nə olmaz. Allah eləməmiş, şəhsizsiniz, bir il həyacanla yaşayacaqsınız. Bugün bir dim testləri olan var mı əlmə qrup sağlar? Bugün, Aləcən bilir mi bugün 6-cı günə rəmə? Akşamüstü var məlmə. Saat 10-da. Məlmə, axırı yaxşı görsəmirik. O Y axırıncı nədir? Hə, burada məlmə. Y kvadratı. Hə, bəli. Kvadratı. Lap istəyirsiniz qoy buradan yazın, görünsün. Y kvadratı, buradan silirəm. Şərti nədir Arzu müəllimə? Müəllimə heç nə deyir, yetərli də. Aq, kök, həll elə. Dur, aç. Mənim sınav qrupunda kimlər yoxdularsa yazsınlar mənə. Çünki mən bir axşam sürücü sınav qrupuna daxil eləyəcəm müəllimləri. Söhbət ümumi sınav qrupundan gedir. Kimlər də ödəniş eləyiblərsə onları yazmışam, qeyd eləyəcəm. Amma sınağımızı xarici edin. Məllimə, biz bilmirik ki, ki sınav qrupunda barıq, yoxsa yox. Siz sonradan qoşulmuşuq. Məllimə, mənə yazarsınız. Bilmirik ki, orada barıq, yoxsa yox. Yox, məllimə, mənə yazarsınız, elə qoşacaq. Bax, xarici edirəm. Keçən dəfə mən sınağı elədik, mövzu sınaqları. Adicə bir dənə natural ədədlərin sınağı, təsəvvür edin ki, qrupumuzda sınav qrupunda 80 nəfər var idi, amma 400 insan baxmışdı o sınağa. Paylaşmayın, nə olar? Xarici edirəm, başa düşün, biz əziyyət çəkirik. Paylaşmayın o sınaqları. Deməli, deyir ki, bax, x kiçik də sıfırdan, y də sıfırdan böyükdür. Gəlin x-a mənfi 1 deyək, y-ə də müsbət 1 deyək, məsəlçün də. Müəllimlər, y kvadratı, bax, y-miz sıfırdan böyükdür. Ona görə də belə rahat əlini qolunu sallayıb, y kimi çıxacaq. Elə, üstə gələk. Müəllimlər, tək dərəcədən olanda heç bir problem yoxdur, elə x-y kimi çıxır. Rahatsızda mənim. Üstə gəlinsin. Baxın, x-imiz mənfidir. Biz demişdik ki, bax, kök altında x kvadratı. Əgər x mənfidirsə, modulda x kimi çıxacaq. O da olacaq nə? Mənfi x. Amma, bax, kök altında x üstü 4 əslində rahat əlini qolunu salır, x kvadratı kimi çıxır. Niyə? Çünki əgər kökdən canlı qutaranda özü cüt olaraq qalırsa, deməli, keyf eləsin. Normalda elə x kvadratı kimi də çıxa bilər. Aydındır? Yəni, kökdən cüt kimi çıxa bildisə, deməli, özünü sudan çıxartdı. Bura kökdən cüt kimi çıxan manax x kimi çıxdı, ona görə də mənfi x-dir. Həm də şərtimiz var axı bizim. Üstə gələk. Bax, bu x kvadratı əslində çıxacaq modulda x kimi. O da biz bilirik ki, modulda əgər özünü tək kimi xilas elədirsə, minus x olacaq. Çünki şərtimiz var axı x sıfırdan kiçikdir. Y isə özü kimi çıxacaqdır. Müəllimlər, baxın, x, y-lər getdi. Getdi. Yerdə nə qaldı? Sadəcə y minus x. Hər kəsə aydındır bana. İnşallah 1 mart qrupumuzda Allahın izniylə biz MHM-lərdə işləyəndə daha da yaxşı təkrar yazırıq. Məlumə, mənə orada aydın olmadı ki, o 3 dərəcədən x kubu mənfidir də. O niyə müsbət çıxdı? Məlumə, tək dərəcədə ona fikir vermirlər, məlumə. Tək dərəcədə kef edir həmişə. Əsas diqqət edəcəyiniz sizin cüt dərəcələrdir. Oldu mu? Tək dərəcənin işiniz yoxdur sizin. Sizin işiniz cüt dərəcələrdir. Aydındır. Gəl. Əla. Müəllimlər, indi keçirik biz şey etabımıza. Nədir onun adı? Bəs x kubu olursa, o mənfi deyil çıxmır. Müəllimədən, tək dərəcələrə fikir verməyin. Yaxşı. Tək dərəcədə özü kimi çıxır. Qutardı, getdi. Müəllimə, cavab x minus y kimi çıxır. Y minus x qutardı. Son nəticə y minus x. Yaxşı, müəllimlər, indi... Sınav qrupuna biz ödəniş eləməsək də bizi daxil edir. Kimdir o bir nəfər? Olsun, Arzu müəllimə kimdir burada? Arzu müəllimə? Arzu müəllimə? Bəli, buradayam. Arzu müəllimə, zəhmət olmasa deyin görək. Bax, ədədin sadə bölənləri deyəndə nə başa düşürsünüz?
Ədədin sadə bölünənləri əvvəlcə ədədi sadə vuruqlara ayırırıq. Aha. Aha. Sonra da oradan sadə bölənlərin tapırıq. Yazıcı saxlayın. Bəli, sadə bölənlər yəni müxtəlif sadə vuruqdur. Bəs yaxşı müəllimə, mən desəydim ki, bir ədədin, məsələn, tutalım ki, 30 ədədinin sadə olmayan bölənlərinin cəmi, məsələn, 30-un sadə olmayan bölənlərinin cəmini tapın. Necə tapardınız? İndi sadə 30-un qruplarına ayıraq. 2, 15, 3, 5, 5. 5, 5. Aha. 5. Deməli 2 vur 3 vur 5. Burada sadə olmayanı dedik. Aha, sadə olmayan bölənlərin cəmi. Sadə olmayan. Mənfi 10. Yadınızda saxlayın. Bunların sadə deməli üçləri deməli 1, üçləri 1, 2 vura. Yox, mənfi 5-də olmayan bölənlərin cəmi deyəndə müxtəlif sadələri topluyuruq. Topluyuruq. Topladım elə və qarşıya bir dənə minus atıram. Nəyə görə bu qayda yaranır? Çünki mənə deyirlər ki, məsələn 30-un bölənlərini de. Mən 30-un bölənlərinə 3-dən 3-də 1 də deyə bilərəm, 5-dən 2-də 1 də deyə bilərəm. Deyirəm də hər şey. Amma mən onu mənfi 5-dən 3-də 1 də deyə bilərəm, müsbət 5-dən 3-də 1 də. Bunları toplayanda simmetrik olaraq bunların cəmi 0-a gedir. Lakin sadə olmayan sözü dediyinə görə bu yazıq 2-nin, 3-ün, 5-in əksi, yəni mənfi 2, mənfi 3, mənfi 5. Bunlar tənha qalırlar. Ona görə də hamısını toplayanda sıfıra gedir. Amma bunları toplayırsan, bunların tayı yoxdur, axıcı müsbəti yoxdur. Çünki sadə olmayan deyil. Yəni, mən 2 ilə 3, 5-i seçməmişəm. Bu simmetrik olaraq toplayanda sıfıra getməyəcək. Və ona görə də cavab olacaq nə qədər? Mənfi 10. Aydın oldu mu? Cavab belədir. Yaxşı, aranızdan bir nəfər seçirəm. Bir nəfər kim olacaq? Olsun. Mənzər müəllimə. Mənzər müəllimə zəhmət olmasa deyin görək. Ədədin tək natural bölənlərinin sayı nədir? Bax, ən çox düşən məşhur suallardandır. Tək natural bölənlərinin ədədin tək natural bölənlərinin sayı deyəndə orada olan cüt natural ədədlərə böləcəyik və onun tək natural bölənlərini tapacağıq. Yox, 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 yox. Müəllimə, elə deməyin. Yeganə bir qaydadır ki, müəllimə, yeganə bir qaydadır ki, tək natural bölənlərin sayı deyəndə təklərin dərəcəsi ilə işləyirsən, qutardı getdi. Müəllimə, əgər baxsa demək istədim ki, 2 üstü 4-ü götürəcəyik ortalıqdan da. Qalacaq üstü. Hə, müəllimə, siz rus sektorsuz deyə qarşı cümləni qarşı dediniz. Ha, bildim müəllimə. Bəli, yəni bu cütlərlə düşünün. Yəni onu da 3 üstü 4 yazacağam. Ay, 9 kvadratına. Ay, ondan sonra da 5 üstə gəl 1 vurulsun, 4 üstə gəl 1. Yox, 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 no. 5. 3 üstə 9-dur, bax, müəllim, özünüzü çaşdırmayın. Ha, gəldiniz, özür istəyirəm, özür istəyirəm. Ha, 3 üstə 9-dur. Məllim, indi sizin oynadığınız saf var, 5 üstə gəl 1, yəni 6 vur 1. Onu orada variantda verəcəklər. Diqqətli olun, axı ikisini də. Yəni, bir şeyi sadələşdirməmiş, bir də onun natural bölənlərinin sayını tapmayın. Bax, yazılıb ki, ora 2 üstü 2, vurulsun 3 üstü 3, vurulsun 3 üstü 4. Deyir, natural bölənlərinin sayını tam. Mən də bilirəm ki, natural bölənlərinin sayı düsturu A plus 1, B plus 1 və s. gedir. Hə, mənim götürür yazılır ki, 2 üstə gəl 1, 3, vur 4, vur 5. Hə, görür, aldı 60, görür, A variantında var, gedir izləyir. Ay, mənimə, niyə diqqət eləmirsiniz ki, axı siz bunu sadələşdirməliydiniz? Yəni, 2 üstü 2 vurulsun 3 üstü 7 halına gətirin. Sonra başlayın da işləməyə. 3 vur, 8, o da eləyir 24 dənə. Başa çıxdınız da yəqin ki, məni. Mənim eyni əsaslı qüvvətlər toplanırdı. Hə də, yəni sadələşdir, sonra gedişdə. Yəni, sizin düşününüz bu səhvi o testi tərtib eləyəndə düşünür və davamız səhv çıxacaq. Diqqətli olun bunlarda. Biz dedik, heç olmasa 40 balımızı sığortalamaq üçün bugün buradayıq. Yaxşı, sonra gedirik nəyə? Deyir ki, verilmiş ədədin, hamı yazsın, sonra danışacaq. Yaxşı, verilmiş ədədin cüt natural bölənlərinin sayını tapın. Cüt natural bölən. Tam bölənlərin sayını bilirsiniz də mənimlər? Tam bölənlərin sayı, yəni naturalı vurursunuz 2-yə. Bir də axşam saat 9-un yarısı biz əjdahalar qrupumuzla dərsə başlayacaq. Kim istəsə yenə deyirəm, ha, qoşula bilər. Amma biz çətin suallar işləyəcəyik orada.
Müəllimə cəbr olacaq həndəsə. Cəbr müəllimə. Bir dəfə cəbr eləyəcəyik, əmindir bir dəfə də həndəsə hələ ki cəbr deyək. Həndəsənin günü ayrı olacaq. Həndəsəni nəsə bir şey fikirləşəcəm. Linkini atarsınız. Atacağım mənə. Arzu müəllim deyə bilərik. Gözləyin müəllimə. Sualın axırın oldu. Cüt natura bölənlər sayı. Cüt natura bölənlərinin sayı. Gözəl insanlar, cüt natura bölənlərinin sayı dedikdə, yadınızda saxlayın. İki yeganə cüt ədəddir ki, o sadə ədəddir. Və İkinin, məsələn, ikiyə bölüb, sonra başlayın işləməyə. Bax, bu 4 vurulsun 20. 4 nə idi? 2-nin kvadratı. Vuraq 25 3-ün kvadratı. 36. Qoyun mən danışım. 36. Axı mən bilirəm nəyin kvadratı nədir. Danışmayın, exo yaradacaqsınız. Sual verəndə verin müəllimlər. O 4 vur 5-i vallahi mən də bilirəm. 4 vur 9. 2-nin kvadratı vuraq 3-ün kvadratı. Düzdür? Bunları sadələşdiririk. 2 üstü 4 vurulsun 5 üstü 2. O da vurulsun 3 üstü 2. Düzdür? İndi buradan da mənə deyir cüt natural bölənlərinin sayını tap. Onda hər tərəfi 2-yə bölürsün, sonra başlayırsınız işləməyə. 2 üstü 3 vurulsun 5-in kvadratı. O da vurulsun 3-ün kvadratı. Haydi bakalım müəllimlər. A plus 1, B plus 1, C plus 1 qaydası deyil mi? 4 vur 3, vur 3. O verir 36. 36 dənə cüt natura bölənləri var. Və ya, və ya cüt natura bölənlərinin sayını tapanda, cüt naturanın sayını tapanda, ümumi natura bölənlərinin sayından tək natura bölənlərinin sayını çıxsa, yerdə zaten cüt qalacaqdır. Yaxşı mı? Bəs yaxşı, mənə aranızdan bir nəfər desin. Deyin görək zəhmət olmasa. Fərqanə Kərimova desin. Fərqanə müəllimə. Fərqanə Kərimova. Fərqanə müəllimə. Bəli, Şirin. Müəllimə, zəhmət olmasa mənə deyin görək. Verilmiş ədədin sadə olmayan bölənlərinin... Yox. Sadə olmayan bölənlərinin sayı. Məsələn, bir ədəd verirəm. 40. Vurulsun... Yox, 40 yazmayaq da. 4 vuraq 36, vuraq 15. Deyirəm, sadə olmayan natural bölənlərinin sayı. Sadə olmayan. Hamı yazsın. Amma siz izahı siz eləyəcəksiniz. Hamı yazsın, sadə olmayan natural bölənlərinin sayı. Aha. Yaxşı. Müəllimə izaha keçəkmi? Müəllimə. Müəllimə olar deyim mən. Bu cür bayaqçı müəlliməmiz kim idi? Sonra bizdən küsməsin. Müəllimə. Yaxşı müəllimə siz deyin. Siz deyin. Problem yox. Buyurun müəllimə. Aha. 2-nin kvadratı cətvərək yaz. 2-nin kvadratı müəllimə. 2 mənə kömək edir. 36, 4 vur 9-dur. 2-nin kvadratı vuraq, 3-ün kvadratı düzdür. Vurulsun 3, vurulsun 5. Aha, Məlməcəm, bunu hələ bir səliqəyə salaq. 2 üstü 4, vurulsun 3 üstü 3, vurulsun 5. Mənə deyir ki, sadə olmayan natural bölənlərinin sayı. Hələ bir gəlin natural bölənlərinin sayını tapaq. 5 vur 4, vur 2. Düzdür? Edir 40 dənə. 40 dənə natural bölən. Mənə deyir, sadə olmayan. Sadə olmayanlar hansılardır? Sadə natural bölənlərinin sayından sadə bölənlərinin sayı. Sayını çıxırıq. 5-ni 2-ni çıxırıq. Vay gözlüyün. 1-də 1-də
Bir de bir çıxacaqdır. Çünki natural bölənlərin sayı deyəndə siz zaten biri orada saymış olursunuz da. 2, 3, 5, 3 dənəsi buradan müəllimə. Bir dənəsi də bir axı neytraldır, nə sadə, nə mürəkkəbdir. Çıxanda deyəcəksiniz ki, arzu müəllimə, 36 dənə sadə olmayan böləni var. Və yaxşı desəydim ki, mürəkkəb bölənlərinin sayını tap. Natural bölənlərin sayı çıxılsın. Sadə bölənlərin sayı çıxılsın. Biz burada bir çıxmalı deyirik. Biz burada bir çıxmalı deyirik. Bak burada səhv. Qarışdırdıq məlimə. Mürəkkəb bölən deyəndə bir çıxırdı. Çünki sayda olmayan deyəndə bir zaten nə sadədir, nə mürəkkəb. Qutardı getdi. Bəli, bəli. Amma mürəkkəb. Orada 37-dir. Bəli, ay yaşa. Amma mürəkkəb desək, bax indi biz deyən idi 40 çıx, 3 çıx, 1. Bax indi düz olacaqdı. Razısınız indi? Bəli, bəli. Mən gedeyim bu şeyləri çalışmalar üzərində tətbiq edeyim. Amma mənim seçdiyim sualları, yaxşı? Çünki mən bilirəm ki, hansı tip gələ bilər də. O ilə işləyəcək. Müəllimə, indi dediyimiz sualda sadə olmayan 36 oldu. Bəs mürəkkəb olmayan neçə? Mürəkkəb bölən sayı neçə oldu? Sadə olmayan 37 oldu. 37 dənə oldu müəllimə. Sadə olmayan 37 dənə. Elə bil ki 40-dan. Onda biri çıxmır. Yox, çıxmırıq. Axı bir zaten nə sadədir, nə mürəkkəb. Amma o birində deyirdi ki, mürəkkəb sözü varsa, sadələri çıxırıq, bir də biri çıxırıq. Çünki bir nə sadədir, nə mürəkkəbdir axı. Bəli, bəli. Olur 36 dənə. İndi getdik qabağa. Ya Allah, getdik. Qoy baxım hansılar düşə bilər. Hə, bax bir tipli birlər modlu suallardır. Bu bir işdin. Bir. Müəllimə, bu hansı kitabdandır? Güvən yoxsa toplu? Güvəndən baxırıq. Bir də mənsə əlavə edər. 1 mart qrupumuzda da şeydən baxacaq. Ay, mehemdən IQ-dən baxacaq. Yumurtalıyorlar. Şey var. 59. Bilmem. Mənim. Arzu mənim. Sadə olmayan sadə bölənlər olanda biri çıxırıq, yoxsa mürəkkəbdə biri çıxırıq? Mürəkkəbdə. Mürəkkəbdə bir çıxır. Onda bir sadə olmayanda 37 düz yazmışdı. Bəli, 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 məcəl. 37 düz yazılmışdı. Bir də, bax, var naturallarda müəllimlər. Deyir ki, verilmiş ədədin, məsələn, 12, 6, 8. 39-a bölünməyən natural bölənlərinin sayı, bölünməyən natural bölənlərin sayı deyəndə, yəni onu demək istəyir ki, mənim bu 39-dan zəhləm gedir. Silin buradan 39-u. Başa düşdünüz? Silin 39-u, 39-a bölünməyən. Nəyin adını çəkirsə, onu oradan məhv edirsiniz. Yaxşı? Və yaxud da ki, ola bilərdi ki, deyək ki, verilmiş ədədin 12-yə bölünən natural bölənlərin sayını tap. Nəyin adını çəkirsə, ona bölün, sonra başlayın işləməyə. Aydındır? Amma desəydi ki, 39-a bölünməyən, deməli, harada 39 görürsünüz, onu məhv edin, çıxsın, geçsin. Lazım deyil o bizə. Bölünməyən söz olanda məhv edin. Desək ki, fonjiyə bölünsün, nəyin adını çəkirsə, ona bölün, başlayın sonra işləməyə. İndi, bu tiplərdə də, müəllimlər, deyir, 3-ə böldükdə qalıq 1. Boy, 3 bölü, 3-ə böləndə qalıq 1. 4-ə böləndə qalıq 3. 5-ə böləndə qalıq 4. Ay, müəllimlər, məntiqi tutdunuzmu? 1-dir fərq. 1-dir fərq. Deməli, 3, 4 və 5-in əkobunu tapırsınız, müəllimlər. Əkobunu. Elə, 3, 4, 5. Elə, elə də 60. Və buradan bu 1-i çıxırsınız. Həqiqətən, çaşmaq istəmirsinizsə, doğrudan da baxın, 59-dan 3-ə böləndə görəcəksiniz ki, qalıq 2-dir. 59-u 4-ə böləndə 3-dür. 5-ə böləndə qalıq 4-dür. Aydınmə. Ən pis halda görürsəniz, şey eləyə bilmirsiniz. Heç olmasa variantla işləyin. Yaxşı müəllimlər? Gedək. Sonra hansı? Bax, bu tip suallar məşhur suallardan da gələ bilər. Mən bunu bir dəfə qoyuram cavablarda. Cavab 4. İndi 4-cüyə baxaq. Yazın zəhmət olmasa. Mən görsəm, çevirərdim sizdən. Mərməcəm, belədir bax.
Belə çevirmişəm. Aha, yazdık mı? Yox. Yaxşı, yaxşı. Aha. Aha. Keçəyim mizahımıza. Deyir ki, məlumdur, hamı yazdı. Daha ucu siz mən təkrar verəndə dərsə elə hazırlıqlı gəlin ki, şeydir, nədir onun adı? Da bir də düstur probleminiz olmaz. Mən də deyir, orta qurmanın sadə qurmanın hasili. Bax, əkob, əkob, kənar səhətləri bağlayın. Əkob, əkob abi, biz bilirik ki, bunun düsturu var da, kök altında A, B, C. Elə, kök altında A, B, C. Yazıram bunu, bax. Kök altında A, B, C. Elə, əbob AB-də kök altında AB, bölək kökdə C. Belə yaza bilərəm müəllimlər. O da bərabərdir. 3-də 10. 3-də 10 kök altında AB. Ay müəllimlər, hər tərəfi AB-yə bölürəm, kök altında AB-yə. Yerdə qalır kök altında C. Üstə gəlsin 1 bölək kökdə C. Bərabərdir. 3-də 10 nə deməkdir? 3 tam 3-də 1. Onda belə çıxır ki, kök altında C 3 tam imiş da. Onda bu da A, hər tərəfi kvadrata yüksəlsə C bərabər olur 9-a. Aydın oldu da yəqin ki, hər kəsə. Hə, müəllimlər? Cavab 9 idi. Sonra. Başa düşmədim. Müəllimə düstur. Müəllimə düstur. Müəllimə düstur əzbərləməmişdiniz mə? Mən sizə dedim axı, naturalın qaydasını öyrənin. Öyrənmişdiniz ya, yox? Düsturu bilirəm, yəni. Ay, sən dedin, mən bu düsturda hər kəsin öz düsturunu yerinə yazdım elə. Düzdür, müəllimə? Burada problem görürsünüz. Hər tərəfi kök altında AB-yə böldüm də, müəllimə. Böldüm, böldüm, böldüm. Yerdə nə qaldı? Kök altında C, üstə gəlsin, 1 bölə kökdə C. Bunlar da getdi, 3-də 10 qaldı. Müəllimə, 3-də 10 da nə deməkdir? 3 tam üstə gəlsin, 3-də 1 demək deyil. Hə, müəllimə? Vəsio da, bu da kök altında C 3 imiş də, müəllimə. Həqiqətən də baxın, kök altında 9, üstə gəlinsin 1 bölək kökdə 9. Nə verir sizə? 3 tam 3-də 1 vermir. Hə, müəllimə? Yəni, düsturu. Bax, mən nə tapşırıramsa, sabahları xayiş edirəm. Adol Nuh Kəsirin qaydasından heç kimin problemi olmasın. Mən keçmişəm, bəli. Adol Nuh Kəsirin qaydasından hamı hazır olsun. 1-2 dənə qotur qayda var orada. Sabahları da Adol Nuh Kəsirdən balımızı sığortalayaq. İşte 7'ini. Yazın gözlüm. Kenar testleri ama idare edeyim ben. Bəli, 42. Yaxın ki, orta yeməyinizi verim. Üzürlü sayın, uşaqlarıma ki, orta yeməyi hazırlayırdım.
Aha, deməli, mərmər, bir A və B ədədlərin ortaq olmayan sadə vuruqların hasili 5-dir. Yəni, C-miz 5-dir. Ay, mərmər, mən deyir, əbub 7-dir. Əbub 7-dir o deməkdir ki, A-da da 7 vuruğu var, B-də də 7 vuruğu var. A-da başqa nəsə vuruğu da var, bilmirəm də hansıdırsa. Bir K vuruğu, bir, nə bilim, bir C vuruğu. Onda belə çıxır ki, müəllimlər, bax, bu 5 var, ha, ortaq olmayan. Yəni, bunlar üçün ortaq deyil. Yazaram bu C-ni 5 vur 1 şəklində, düzdür? Ədədimizin biri olar onda 5 vur 7, 35. O biri də olar 7 vur 1, 7. Yəni, ədədimizin biri 35-dir, o biri 7-dir. Toplayanda da 35-lə 7-ni toplayanda eləyir 42. Yəqin ki, 42 cavabını almışdınız. Yəni, mənim orada dediyim bilirsiniz nədir? Ola bilər ki, deyərdir ki, ortaq olmayan sadə vuruqların hasili tutalım ki, 13-dür, 15-dir. Elə, onda 15-i 3 vur 5 kimi parçalayacaqsınız. Qarşıqlı sadə ədədlərin hasili şəklində parçalamaq lazımdır. Niyə mən bu 5-i 1 vur 5 kimi düşündüm? Qarşıqlı sadə ədədlərdə, düzdür? Ola bilərdi ki, C-ni 15 desəydi, mən 15-i 3 vur 5 kimi parçalayacaqdım. Sonra gətirib bir dəfə 3-ü vuracaqdım 7-yə 21, 5-i vuracaqdım 7-yə 35. Başa düşdünüz mü, müəllimlər, mən nə demək istəyirəm? Müəllimlər. Bəli. Aydın olmadı. Aha, müəllimə, nə aydın olmadı? Bax, bu C var ha, orta vuruqların hasili. Siz bu 5-i qarşıqlı sadə ədədlərin hasili şəklində yazmağa məcbursunuz. Ola bilərdi ki, C-yə 15 deyərdi, 15-i yazardım 3 vur 5. Qarşıqlı sadə ədəd nədir? Bu 1 olsun. Ondan sonra aparın bir dəfə bu 7-yə vurun, 5-i 7-yə vurun 35, bir dəfə də 3-ü vuracaqsınız 7-yə 21. Olacaq da 21 ilə 35. İndi bizdə də 26-da sonra. İndi bizdə də 1 vur 5 idi, bir dəfə 1-i vurdum 7-yə 7, bir dəfə də 5-i vurdum 7-yə 35. Bunların da cəmi elədi 42. Qutardı getdi. Bəs salam şüt tamam. Bitti. Aydın oldu mu? Bəli, bəli. Aha. Bəli, müəllim. Aha, getdi o birinə. Yaxşı aydın oldu. Ya Allah. Aydın olmadı müəllimə. Deyim mi bir də? Yəni, qəşəng, qəşəng aydın oldu. Əla, sağ ol, çox sağ ol. Qəşəng. Eləmək olar. Müəllimə, yox. Ay, müəllimə, nə edirsiniz? Ay, canım gözüm, nə edirsiniz? Yaxşı. Müəllimə, 7 üstü. Mənə deyin görüm, zəhmət olur. Bax, 1400 qoy, yadıma çıxdıqca əlavə suallar da verəcəm. Yaxşı, sırf güvənlə şeylə kifayətlənməyək daha. Bir dənə nə olar, qurban olum, səsləri cəz idarə edin ki, mən yorulmuyum. Sual verin, nə qədər istəyirsiniz. Amma bir dənə orada 3-5, A, B demək mənası yoxdur, yaxşı. Deyirəm ki, bunun son rəqəmi nə ilə bitər? Son rəqəm. Haydi bakalım, yazın şəhlərə. İndi sizdən sonra 1-2 saat yatacağım, dincələcəm. Sonra gələcəm yenə. Axşama bir dənə ödənişsiz kurikulum dərsimiz də var. Biraz yatıb durub dincəlim. Yenə dərsimiz var. Sual necə olur Məlmə? Məlməcan, deyirəm ki, verilmiş ədədin son rəqəmi nə ilə bitər? Son rəqəmi hansıdır? Son rəqəmi. Aha, aha. Mənimlər, gəlin baxaq. Yadınızda saxlayırsınız nəyi? Bax, əgər bax, bu qüvvətlə işləyəcəksiniz. Və nə bilim, 5-in filan qaydası var, 10-ın 15 qaydası var, o bizə lazımdır. Bir dənə ümumi qayda bəsimizdir. Bax, hər bir ədədə 4 dəfədən bir özünüzdən vuranda, 4 dəfədən bir axırıncı rəqəmlər təkrarlanır. Bax, məsələn, 2 vur 2 vur 2, görürsünüz mü, 16. 8-ci dəfə 2 üstü 8 eləcək 256, düzdür? Deməli, görsünüz mü, yenə də 6 ilə bitir. Və belə çıxır ki, hər 4 periyoddan bir sonuncu rəqəmlər təkrarlanır. Və mən götürürəm bu qüvvəti 4-ə bölürəm. Ay Allah, 4-ə böldüm, gördüm, qalıq yoxdur. Qalıq yoxdursa, deməli, cavabı 7-ni 4 dəfə öz-özünə vurmağı düşünməlisiniz. Yəni, əgər qalıq yoxdursa, heç vaxt 7 üstü 0 kimi düşünüb 1 yazmayın, ha, qətiyyən, olmaz. Qalıq yoxdursa, götürün 7-ni 4 dəfə öz-özünə vurun. O nə edir? 49 vur 49, axırı 1 ilə bitər.
Yaxşı, olsaydı bunun qüvvətində tutalım ki 35. Məsələn 35 olsaydı, onda tapın görüm nə olacaqdı? İndi üstü 35-dir. Üçdən qutarardı müəllimə. Gəlin baxaq. Müəllimə 35-i 4-ə bölürəm. Görürəm ki, qalıq 3-dür. Deməli siz 7 üstü 3 kimi düşünməlisiniz. Yəni 49 vur 7. Bəli, sonu 3 ilə bitəcək. Yəni ki, mən dediyim hər kəsə aydın oldu. Yəni 4-cü dərəcə ilə düşünürsünüz və qalıqlarla işləyirsiniz. Əgər qalıq qalmasa, deməli siz son rəqəmi 4 dəfə özünə vurmalısınız. Yaxşı, indi gəlin bir şey deyəcəm. Yazıram. Arzu. Müəllimə, bağışlayın, bir də güzür istəyirəm. Buyurun. Qalıq qalmayanda, sıfır qalanda son rəqəmi 4 dəfə özünə vurur. Ay, tamam, bəli, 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 bəli. Qətiyyən 7 üstü 0. Amma mən 10 üstü 0 yazdım. Ya, düşündüm, bax, ucaq. Yox, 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 müəllimə, qətiyyən onu eləməyin, yaxşı. Arzu, deyirəm ki, bəs bunu necə oldu məndə? Mən bir dəqiqə səbirli olun. Qalığımız 3 olmadı, 7 üstü 3 götürdüm. Səslər açıqdır deyəni, mən heç sizlərə başa düşə bilmirəm. Səslər çox açıqdır. Gərək bacaq verək. Yox, testlər açıq testlərdə, özümdən verirəm sualları. Testlər demirəm, müəllim, səslər. Səslər hardan açıqdır, müəllim? Müəllimlər, orada qayda necə idi, gəlin deyim. Baxın. Yazdım elə 17-nin üstü nə bilim nə idisə və hər ədəd hansı ədəd idi. Tutam ki 136, 134 olsun. Götürürəm son rəqəmi 4-ə bölürəm. Yəni 4-ə bölmə qaydası nədir? Son 2 rəqəm. 134-ü böldüm, tutalım 4-ə. Siz özünüz də bilirsiniz ki, biz uşaq deyilik ki 134-ü 4-ə böləyik. Son 2 rəqəmlə işləyəcəm. Görürəm qalıq 2-dir. 7 üstü 2 götürəcəm, cavab verəcək 49. Deməli axırıncı rəqəmi 9-la qutarır. Əgər qalıq olmasa, qalıq olmasa onda götürəcəksiniz 7 üstü 4 kimi. Əgər qalıq qalmırsa götürün. Həmin sonuncu rəqəmi 4 dəfə öz-özünə vurun. Aydın oldu mu müəllimə? Sualı başa düşdünüz mü? Bəli müəllimə, çox sağ olun. Bəli müəllimə, çox sağ olun. Mən 7-ci 0 götürdüm. Bəli, bəli. Budur, bitdi, getdi. Mən sabahları dərsimizi YouTube üzərindən edərik. Yaxşı? YouTube-dan. Elə axşamki dərsimizi də YouTube-dan eləyəcəm. Onda daha qəşəng olacaq. Getdik. Getdik bunu işləməyə. Görək bizə naturaldan nə tip sual gəlir, o tipləri işləyək. Mən sizdən sonra gedim, biraz yatım, dincəlim ki, müəllimlər. Beynim işləsin, durub gəlib yenə dərs keçə biləm. İndi bunu bitirək inşallah. Aha, işləyin. Yazdıq mı? 30 saniyə vaxt verəcəm. Gəlin belə eləyək də, həm də sürətli işləməyə öyrənək. 30 saniyə vaxtımız var. Cavabı 18 tapmışıq. Mən bunu bilsiz deyinərəm, məntiqlə, müəllimlər. Bax, məntiqlə mən burada əbobun tapmıram. Əbob, anı beni yerinə yazanda, əbob bunlar üçün çıxacaq. Bax, əbobun tap deyir. Əbob. Hələ. Mənimə deyir, orta qol mən sadə vurqların hasili C-dir. Olsun da, orta qol mən sadə vurqların hasili C olsun. Mən A vur B ölə köşdə C düsturla yazmaq olmaz yerinə. Bunlar niyə olmasın ki, mərmə? Biz siz hansı düsturla gəlin yazaq? Əkob AB bölünsün Əbob AB. Əbob AB. Ay yaşayın. Əbob AB. Bərabərdir. Amma buna yox. O çətin gedəcək. Əbob AB düsturla yazaq. Mərmə, çətin zaten. Mərmə, narahat olmayın. O ilə də gedə bilərik, bu ilə də gedə bilərik. İki düsturumuz var. Bu ilə də gedə bilərik. Bəli, köşün altı ilə də gedə bilərik. Kökün altında əbobumuzu tapanda A vur B böl C deyilmi? Bəli, müəllimə, qəşəng təklifdir, gözəldir. 9 kök altında C vurulsun 36 kök altında C bölünsün C. Ay müəllimə, kökü kökə vuranda bax, C qalır, bu C ilə bu C gedir. 9 vur 36-dan da nə çıxacaq? 3 vur 6.
Cevab elədi 18. Ay sağ olun. 18 yazanlar tamamilə doğru yazdılar. İndi mən beynim buyurduqca sizə başqa suallar da verəcəm ki, yəni nə tip gələ bilər? Yaxşı, bunların arasında mən görürəm də deyəcəm sizə. Bu bunun tayıdır. Gəlin işləyək 14-ü, amma bu mən sizə bir dənə də əlavə sual verim də zəhmət olmasa. Bax, 80 faktorialda müəllimlər neçə dənə 3 vurğu var? Belə razısınız, beynimə suallar gələndə mən də sual verim arada. Güvəndən başqa. Bəli, müəllimə. Hə, qarışıq işləyək də. Neçə dənə 3 vurğu var? Beyin sayda. Yox. 3-ə bölə bilərik də burada müəllimə. Lejandr, diqqətli olun. Bizə qalıq maraqlı deyil. Lejandr demişdim mən sizə. Bəli. Müəllimə, burada qalıqların cəmi götürülürdü də, səhv eləmirəm. Yox, qalıqlara baxmırdı. Müəllimə 26 dənə. 26. Qalıqlara baxırıq görünləri. Müəllimə, cəmi test yazın. Davam edə bilərik. Deməli, burada nə edəcəyik? Bir dəqiqə gözləyin mən. Bizi dəqiqə gözləyin. Yaxşı, 10 saniyə gözləyin. 10 saniyə gözləyirəm. Səsləri bağlayaq. Xahiş edirəm, səslər bağlansın. Bir əliniz səsləriniz doldu. Danışdınız, bağlayın. Danışdınız, bağlayın. 36 dənə müəllimə. Aha, baxaq. Müəllimə, deyir ki, bunda yazaq. Deyir ki, və suala baxın. A və B ədədlərin, o, hə, yox, özümünkünü yazıram. Hələ. 80 faktorialı bölürəm 3-ə. 80 bölürəm 3-ə. Deməli, 20, 12. Yox, 20, 6 dənə. 26 dənə buradan. 26-nı bölürəm 3-ə. 8 dənə burdan. 8-i bölürəm 3-ə. Cavab edir 2. Düzdürmə? 2-ni də 3-ə bölə bilməyəcəm. Müəllimlər, cavab elədi toplamda 36 dənə. Qutardı, getdi. 36 dənə 3 vurğu var. Bitti. Bitti. 14-cü sualımızı yazıq. 14-ü yazıq. Zoom kullanıcısı kimdi? Niyə səs açıq saxlayıb? 14. Yetmiş yedi. O yazsınlar müəllimə. 10 saniyədən sonra. Marşetimiz ayət qası yox idi. Deyir ki, A və B ədədlərin ortaq olmayan sadə vurğuların hasili 18-dir. A vur B. Hə, ortaq o. Bayaq mən dedim ha sizə şeydə ki, nədir onun adı? S-ni parçalayın. Yadınıza gəlir. Səni parçalayacağım, 18-i yazacağım 2 vur 9 kimi. Ay müəllimlər, mən əslində 18-i 3 vur 6 kimi də yaza bilərəm. Lakin 3 vur 6 qarşıqlı sadə ədəd deyil axı. Ona görə də 2 vur 9 kimi yazıram. Əbovumuz 7-dirsə, 7 vur 2 birinci ədədimiz olur 14, o biri də 7 vur 9, o biri də oldu 63. Elə bil ki, bu parçaladıqlarımı hər birini 7-yə vurmuş oluram. Və toplayanda 63 üstə gəlsin 14, o deyir 77. Yəni, cavab D variantı. Qutardı, getdi. Buyurdu bizim cavabımız. Gedək. Ya Allah, gedək biraz qabağa. Bu sıra rahat sualdır, bunu yazacaqsınız. İndi yenə aklıma gəldikcə sizə suallar verəcəm. Hə, gəlin yazaq 16-nı. Bax, mehemdə də var. Siz indi inşallah 1 mart qrupu ilə də mehemdə təkrar eləyəndə onda vab şey əla olacaq hamısı. Bir daha təkrar eləyəcəksiniz. Bir də
Ya mən ümumi sınaqları inşallah izah eləyəndə həmin sualların qaydalarını izah eləyəcəm ki, vaxt düsturu budur, qaydası budur, yolu budur, elə olacaq. Yəni videomuz biraz uzun çəkə bilər, amma başqa yolumuz da yox. Baxaq. Mənimlə, gəlin baxaq görək burada nədir? 1 əbov A 24 bərabər də 6-dır. Əbov 26-dır. Deməli, burada A 6-nın misilləridir. 6-nın misilləridir. Amma həm də 24-dən kiçik bir ədəddir. Yəni, 24-dən özü deyil. 24-dən özü olsa əbov olmazdı.